Müsavat Partiyası Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi münasibətilə mayın 27-sində Əmirzan qəsəbəsində böyük tədbir keçirib. Partiya başqanı Arif Hacılı çıxışında deyib ki, 100 il əvvəl Azərbaycan ziyalıları təkcə Azərbaycan, Cənubi Qafqaz və ümumilikdə region üçün yox, bütün bəşəriyyətə nümunə ola biləcək bir cümhuriyyət qurdular. Biz daim bu cümhuriyyətlə fəxr etməliyik, fəxr etmişik və Azərbaycanın gələcəyini düşünən hər kəs cümhuriyyət dəyərlərinin bərpası uğrunda mübarizəsini davam etdirir və davam etdirəcək. Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri keçmiş Müsavat Başqanı İsaq Əmbər çıxışında deyib ki, 100 il əvvəl Məmməd Əmin Rəsulzadə başda olmaqla Azərbaycan xalqının öndə gedən ziyalıları Azərbaycan Xalq Cümhuriyyətini qurmaqla ölkə tarixinin ən şərəfli bir hadisəsinə imza attılar. Azərbaycanda və dünyanın bir çox məkanlarında Cümhuriyyətin 100 illiyi ilə bağlı həyata keçirilən tədbirlər məncə sadəcə yubiley tədbirləri deyil. Bu, Azərbaycan xalqının, Azərbaycan vətəndaşının Cümhuriyyətə verdiyi dəyərin qiymətin nümunəsidir, təzahürüdür. Azərbaycan xalqının seçiminin əbədi olduğunu, prinsipal olduğunu, dəyişməyəcəyini Azərbaycan xalqının milli iradəsinin nümayişidir. Tədbirdə bir neçə müxalifət qüvvələrinin birləşdiyi Milli Şuranın sədri Cəmil Həsənli və Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlunun da çıxışları olub. Mayın 28-i sabah Azərbaycan Xalq Cümhuriyyətinin 100 ili tamam olur. Bu, Müsəlman Şərqində ilk parlament respublikasıdır. Amma Azərbaycan Xalq Cümhuriyyətinin ömrü az olur. Azərbaycan 1920-ci il aprelin 28-də Rus Bolşevik qoşunları tərəfindən işğal edilərək yenidən Rusiyaya tabi edilir. 1991-ci ildə isə Sovet İttifaqının dağılması nəticəsində Azərbaycan xalqı müstəqilliyini yenidən bərpa elədi.